Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış bəstəkar, əməkdar incəsənət xadimi Profesör Oktay Rəcəbov vəfat edib. Mədəniyyət Nazirliyindən bir qaza verilən məlumata görə bəstəkar 81 yaşında dünyasını dəyişib. Bildirilib ki, Oktay Rəcəbovun hansı səbəbdən öldüyü məlum deyil. Qeyd edək, 1941-ci il aprelin 5-də Bakıda anadan olub. Ali təhsilini Azərbaycan Dövlət Pedagoji İnstitutunun fizika və istehsalatın əsasları fakültəsində alıb. Üzeyir Hacıbəyli adına Musiqi Akademiyasının Azərbaycan Xalq Musiqisi Kafedrasının profesoru olub. O, 4 operanın, 3 musiqili komediyanın, 3 simfoniyanın, 500 mahnının müəllifidir.